stəkanlarda gətirdin çayı? Amma bu stəkanlardan xoşu gəlir də yaşqanın. Ay qız, bunlar təzədə axı. Nə olsun ki, xoşu gəlir? Könlələri işləri qutarardın, sonra keçərdin də onlara. Yaxşı da, mama. Könül, maman düz deyir. Mamanın bizim evdə ən çox sevdiyi, soyunu çıxartdığı əşyalar ola bilər ki, onlardan onun evində çoxdur, amma bizdə yoxdur. Yaxşı. Bu dəfəlik belə olsun. Olsun. Sən də qaynananın üzünə qayıtma. Xətrimə dəyir, başqa sənin mama? Yox, xətrimə niyə dəyir? Amma qabaqçadan deyirəm ki, ondan nə desən gözləmək olar. Yaxşı yadında saxla ki, bala, qaynana başqa şeydir. Baba, nədir, bənədir? Qaynana doğrudan da başqa şeydir. Amma məni neçə ildə bir dənə sual maraqlandırır. Onu imkan olsaydı bir təqdim eləyərdim ikinizə eyni vaxtda. Nə sualdır ki, aşqa elə? Yəqin əsə məntiqli bir şey olar da. Məntiq? Əsl məntiq odur ki, gərək qaynananın qulluğunda durasan. Bir sözünü iki eləməyəsən. Bax, həyatın məntiqi budur. Yaşqa, sən xətrivi çox istəyirəm ama. Hə, sağ olsun, xətri əziz olsun, görürəm. Sağ ol, hörmətli olun. Amma ta bu sualı verməkdən də vazgeçdim. Yo, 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 niyə ki? Ver o məntiqli sualı görüm. Sən neçə illərdir nə demək istəyirsən? Nə deməkdir? Yo, qalsın, qalsın, lazım deyil. Ay, yaşqa, mən də maraqlıdır. Sən... Neçə illərdir sualı saxlamızın içində verməmizən, o sualın nə olduğu mənə çox maraqlıdır, yaşqı, denən, denən. Düzdür, neçə ildir mən atmışam onu qəlbimə, çıxardıb verəmirəm o sualı. İyi, bəlkə qalsın. Yox, denən, deyil. Çox maraqlıdır. Bax, xeyran saxala. Bəli. Sən də indi könül, qıraq adam deyilsin. Qaynana nədir? Mənim... Qaynımın anası deməkdir, düzdür? Bəli, düzdür. Mənim qaynım yoxdursa, mənim qaynanam nə tər olur? Hə? Nə tər olur lan? İki cavab verin lan, iki dənə mantıqlı adam oturmuşsunuz. Gözləyirəm lan, verin lan, verin. Yaşar bəy, sual verə bilərəm. Buyur. O paketdə nədir? Həsən, o paketi boş bıraxı, sən də görəm, bu nə deyirsən, qaymırsan qabağına, stakanla su, potulkadan süzürsən, vurursan. Su diyetası. Su diyetası nədir? Su içirsən, yəni yemək istədin, su içirsən. Onca... Yaşar bəy, olar onu otaqdan götürə, iyi vırırım, pis olurama yəni. Ay, yox, mən elə onu deyəcəydim ki, mən acından ölürəm. Mən ölüm, sən danır, sən danışa-danışa, mən də çörəyimi yiyim, bu Mürsəlin dönərindən deyil, bu Mürsəlin nədir? Qaqa, bu danavar dönər yaradır dana. Yəni, buna bax, mən ölüm, buna bax. Ay, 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 bunu xıxt-axıt edir yəni. Yaşar bəy, yəni... Danış, danış, dəqiqəmiz pul, dana danış. Yaşar bəy, mən axı... Əziyyət çəkirəm. Zəhmət olmasa, mənim yanımda yeməyində heç olmasa. Xartaxardan nətə yiyirək öz deyək. Mən özüm dedim ki, bunu sənin qabağında yeyim. Sən də çörək yeməmsəm, baxasam, ma yenə yeməyəsən, savab qazanasan. Mənim istəyim olur. Şəhəbə, mən dünən axşamdan yalnız suyla qidalanıram. Günlər deyə işlə yemirəm. Eləmə, lən yan! Dünən axşam... Sən ol, həkim, dünən axşam bir dənə yerdiydim. Bir dənə kebab verir də bizə, heçdən. Ay, o nə kebab idi ha? Balıq kebabı, toq kebabı. Axılda da səbət gəldi stola, qaqa. Qaqa, səbətin üstünə oturuşunu yaxırlar, ey belə. Həyat bu dana, həyat. Onun o yağlı yerindən qoz boyda kartoflar təsəbirə. Quyruq yağında təndirdə. Ay, qaqa, ölüm dana, ölüm. Yaşar bəy, mən 8 gündür demək olar ki, çörək yemirəm. Mən ölüm. 8 gündür yemirsən? Hala bir damızı tüşlə. Burasını tüşləmə, mən ölüm, mən ölüm. Balından tüşlə. Xayşə, yığışdır onu, yığışdır. Xayşə, mən əsa bilərim ki, oradan axı. Xayşə, belə şey eləməyin də. Qaqa. İnanırım mən. Hələ,
Orada bilirsən nələr verirlər yeməyə. Bəsdir, Yaşar bəy. Bəsdir, xayş edirəm də. Bir çox çörək edən, ha? Bu vəziyyətdə əsəbimi qalar, bunun əsəbləri çoxlanıb. Əsəbə bax, ya. Qarına çörək edən, ha? Baqar, hələ, əsəbinə gətir, bir dənə xalodunu düzdülər, solar. Quş sürü can dərmən. Pomidor var, öküz ürək. Ondan patron xiyar qaqa. Hövsan soğanı yoxdur. Onun narın suyunda. Kəndir su. Məllim, qarına çörək edən, bu su diyetasını axırı bütlərim deyil. 800 günə itirdik məllim. Ölüm eləyərik, yetim. Görürüm, nə oldu? Ay məllim, ay məllim. De büyü, de sənin qadan alım, de gözlərinə qurban yazıram. Hə. Nə dənə? Hə, mebel. Mebel, yaxşı. Məişət texnikası. Adı məişət texnikasıdan, ha? Aha. Elektronika məhsulları, aha. Adı, adı həyatda nə istifadə edirsənsə olurlar. Hə. Özün də yazırsan mı? Yaz qadan alım, yaz qadan alım. Ya. Ya. Ha. Az heç nə. Düzümdür. Kontaktondan qabağına nə çıxırsa alır özlə nisiyə. Bibin, sənin bibin nə əcəb sənin bibindən belə ağıllı. Nə olmaz mənim bibimə? Xeyransadan əsi değil mi? Hacan! Yok, könüldü bebe, könüldü. Ha. Der bibin kimi ağırlı kadın hiç dünyada yoktu der. Bunların fikirləşir. Mamasından da çok istiyorsan. Ha. Nem der şah vaxtında elə mamamla yola getməmişəm. Bunu eləm de özümə mama gör. Ay, bibi. Ay, yaxşı, de yazıram. Ay, bibi, bayaq dedim axı sana, elə bil elektronika, məişət texnikası, mebel, bunların üçünü bir yerdə ala bilərsən. Hə. Ay, bibi, sənin evində yer var mı onların hamısını yığmamak? Ya. Bibim deyə kontaktondan aldığını bir də almaq istəyir, arvat həvəsə düşüb. Diyanmadan alır, deyir kontaktom çox sərfəlidir kampaniyaları. Yaşar, istəməyərək də olsa ilk dəfə sənin bibinlə razılaşmaq istəyirəm. Doğrudan da kontaktomda hər şey çox sərfəlidir. Abibi, mən bunları yazdım. Deyəsən, kontaktomdan istədiyini ala-ala yaşamağın çəmin tapıbsan, abibi. Öpürəm, öpürəm. Xeyr olsun, xeyr. Yaxşı. Mən də, mən də. Üç dəfə öptüm mən də. Az onu üç dəfə öpəsəm, qırğın çıxardar. Görürsən az bibimi? Deyir ki, kontaktomun kontakt.az saytından istədiyimi bir dəqiqə onlayn sifariş eləyəcəm. Xeyransiyə deyək, gözünə su versin. Mənə görürsən, nətər ləzzət elədi. Üç dəfə öptüm onu. Heç mən onu üç dəfə öpən görmüsən? Ne yatır da la? Instagram'da, Facebook'da yatmır ha. Kontakt az saytında yatır. Novruz gəlir, yaz gəlir, özü də faizsiz gəlir. Kontakt Home-a gəl və Samsung, Xiaomi, Meizu, Hoffman, Nokia, LG, Huawei telefonlar 12 aya dək faizsiz sahib ol. Yalnız 1 aprelə dək. Kontakt Home, hədsiz imkanlar, ətraflı ulduz 60-60.
Novruz gəlir, yaz gəlir, özü də faizsiz gəlir. Kontaktoma gəlin, istənilən mebeli ilkin ödənişsiz 24 ay tam faizsiz al və cəmi 23 ay ödə. İlkin ödənişi isə 2 ay sonra başla. Həmçinin yataq dəsti, ayda cəmi 49 manata. Tələsin, aksiya yalnız 1 aprelə dək qüvvədədir. Ətraflı Ulduz 6060, Kontaktom, hədsiz imkanlar. Novruz gəlir, yaz gəlir, özü də faizsiz gəlir. Kontakoma 0 manatla gəl və Samsung, Hoffman, LG, Sony, Panasonic və digər televizora 18 aya dək faizsiz sahib ol. Yalnız 1 aprelə dək. Kontakom, hədsiz imkanlar, ətraflı Ulduz 6060. Kontakomun baş sponsorluğu ilə Ər və Arvad davam edər. Mama, qorxutma da məni. Nə olub axı? Heç nə, ay bala, heç nə. Mama, mən səni tanıyıram, denəndə nə olub? Ay Allah. Ay bala. Nəsə gizlədirsən, denən. İstəyirəm həmişə adam içində olum. Tək sıxılıram, ay bala. Deyirəm, bəlkə elə həmişə ya sizdə qalın, ya da ki... Yaşar bir putyovka düzəltsin. Gedim, bir adam üzü görüm, ay bala. Mama, hə, düz deyirsən. Məncə, Yaşar sən nə istəyirsənsə onu mütləq eləyəcək, hə, Yaşar? Ya, birincini eləmək problem deyil, onun elə elədi. Pastayanla buradasın. Putyovkayı da ki, narahat olmadan, bir küçülə pul düzəltim, xırda-xırda. Həll eləyərik, alarıq, nə var ki? Uy Allah, çox vaxtlar gecələr qorxuram, ay bala. Elə bil divarlar üstümə gəlir. Belə? Qoy bir dəqiqə, bir dəqiqə səbirli ol. Bir dəqiqə. Gözlə, gözlə, gözlə. Bir dənə nəfəsi dərindən al, bıraq. Elə bil sinən yanır, elə bir şeydir. Al, söhün, nə tərsən, söhün. Mənim Yaşardır. Adımı dəyişməmişəm, nömrəmi dəyişməmişəm. Qulaq az, söz deyirəm sənə. Hə, söz, sənin o babam var da, o durur. Baban deyirəm, durur. Hə, Allah, altıncı arvadı da öldü. Allah rəhmət eləsin, neynə ya? Az, söz, onun neçə yaşı var? Oh. 74. Hə, 74 nə yaşdır ki? İndi şeydir, qararlıdır, evlənmək istəyir yenə. Hə. Yaxşı, mən sənə xəbər eləyəcəm, Hüseyin. Mən sənə xəbər eləyəcəm. İndi danışamıram, əlimdə işim var, yaxşıdır. Nə 74 yaşadır? Nə danışırsan, Hüseyin? 74 yaxşıdır mənə? Nə 74-dür? Nə danışırsan? Ay, bala, mənim halım heç yaxşı deyil. Mən gedim, biraz uzanım. Hə, sən buna fikir vermə, bu giş danışır. Amma yavaş yavaş gəlirəm indi, mən də gəlirəm. Badışqanı sıxsın, nənə, eşdi sənə. Könül, mamam, görsən, Mujə tək qalmaqdan qorxur. Eşdi sən? Həm də hiss edirəm ki, bu istəyir. Bunu ərə getmək vaxtdır. Gəl, bunu ərə verək, biz bunu ərə verməsək, günümüz güzaranımız olmayacaq. Şimdi giş danışırsan. Yaşdı, kəs səsimi. Mama, ay mama! Mama! Dən sənin özünə də həkim lazımdır. Niyə? Başa düşmədim. Yo, deyirəm, matın qutun quruyub. Dərdin varsa danış. O dərdini deməyən dərman tapmaz, ey qaqa. Ona görə danış, sana nətər kömək lazımdır, mən sana köməkliyə eləyəcəm. Çox sağ olun, Şəhbət, çox sağ olun. Keçən dəfə verdiyiniz məsləhət mənə çox başa gəldi. Bir məsləhət verib, bir aylığımı da vermədiniz. Bu dünyada havai şey varmı, qaqa? Və sən elə bilirsən ki, sən dediklərin hamısını mən gözü bağlı eləyirəm. Eləmiş. Yox, əlbəttə. Amma siz bundan yalnız zərər görərsiniz. Çünki mənim metodlarımı... Sənin metodların zəif adamlar üçün deyil. Mənim kimi əcdaha nə qarır sənin metodlarını? Sən danış görüm, sənə nə olub, köməkli eləyək. Özüm bil. Böyün çox həyat doluydum, çox enerjiliydim.
səxavət damarımda işləyirdi. İstəyirdim sağ pulsuz kömək eləyim, məsləhətlər verim. Sən də heç nə istəmədin. Deyim də deyim, Məşəl, deyim də yaxın adamsızdım. Dönəm, kömək eləyim. Son zamanlar müştərilərimə sayı azalmaq başlayıb. Tutamıyorum niyə? Tutabilmirəm. Bax, görürsünüz, elə şeydən danışırsınız ki, öz də bunu elə danışırsınız ki, elə bir pis bir şey olur. Bu əslində yaxşıdır. Təki hamı sağlam olsun, ağlı başında olsun, heç psixologa ehtiyacı olmasın, sənin xəstən ümumiyyətlə olmasın. Görürsünüz necə yaxşıdır hər şey. Şəhərlərim, mənim o qədər kreditim var ki, arxayın oldum klientlərə, arxayın oldum kədə, iş gedir, bu gəl xay gəl məni çaşdırdı. Girdim maşınıza, nə bilmə, o şimdi. Zibildəm, qardaşım, zibildəm. Narahat edin, onun əlacı məndə. Siz seansları çoğalmaq istəyirsiniz? Qeyd edeyim, pis adamsın. Yox, nətədir, gözlə. Diyonlara, mən seansını inirəm. Mən seansını inirəm. Bax, qulağa seçdi sən. Yaşamam sən də iş. Mənim əlimin altında 60-a yaxın adam işləyir. Hamısı da cicim biridir. Saydılar bana, bir dəstə. Mən onların hamısını perevod edirəm sənin yanına qlent kimi. Aha. Sən işi burdan qurursan, amma bir şartla ki, mən eşitmişəm, Xeyransa sənin yanına gəlib, sən onu 2 illik maliciyə göndərirsən. Buradan da al qlentini düzək. Xeyransa kimdir? Xeyransadana yoldaşımın maması, cişfason arvat var idi. O günləri eşitdim evdə ki, sənin yanına gətiriblər. Onu bir dənə, sən rögülü röfqasın ver, mən də 60 dənə adam hopdum atım sənin qabağına. Oysa, mən nətər eləyim ya bu? Sağlam adamdır axı, yalnız ki, mən danışdım. Hətə bu qarqaba, görsən, burdan kredit sıxılırsan, burdan deyirsən, sağlam adamdır. İndi o sənin əlində atdın, sonra onu 2 illiyinə bir dənə maliciyə atırsan, mən də burdan sənin işini həll edirəm. Nə deyirsən? Nə deyirsən? Oğlum ya ölüm. Xeyransa, ya da kredit. Fikirləş, ya xeyransa, ya da kreditlər. Bəlkə 1 illik. 1 illik bir şey fikirləşim. 1 illik lazımdır, 2 illik. Sən 2 illik məndən uzaq elə. Mənim səndən işim olmaz ümumiyyətlə. Mən bura nəyə gəlirəm? Siz də çıxıb gelirsiniz. 60 dənə adam verirəm sana da, bədə bax. İstəmirsən, bağlayasan. Bank gəlib alacaq hər şeyin əlindən sonra nə qarəbsən? Əlində bana yaz göndər, zayıfqa geçsin, kil, oturaq dincələk, bana verir. Çünki mənim uşağım olmur, elə bir sən problem var. Şərait yox ki. Deyim de. Yalan.